Uşaqlar, bugün hansı hərfi öyrəndik? T hərfini öyrəndik. Yaxşı, T hərfindən görə kimlər sözlər sadalayacaq? Mən demək olmaz. Qışqırmırıq. Əlimizi qaldırırıq. Müəllim bizi görür. Ha, buyur Yağmur. T hərfindən sözləri görür. Arı. Arı hansı hərfdən gəlir? T. T hərfindən. Arı. Arı. Nə dedik Yağmur? Hansı səs eşitdin? İlk olaraq hansı səs eşitdin arı sözündə? Arı. Hansı hərfdən başladı? A. Hansı hərfdən başlayır? T. Bir bax, arı var sinifimizdə. Çəkə bilmədim. Hə, arı gəlir sinifə çıxır uşaqlar. Əyanlı olaraq arını görürük. Amma özümüzü gözləyək ki, bizi vurmasın. Yaxşı uşaqlar. Arı A hərfindən gəlir. A hərfindən. Aha. Yaxşı, biz indi onu çıxararıq çölə. Yaxşı, qoyun gözlüyünü çıxaraq çölə. Hə uşaqlar. Mübarizə apardı. Arı hara getdi uşaqlar? Qışqırmaq olmaz. Uşaqlar. Aha. Otağa arı girəndə onu öldürmürük. Yaxşı mı? Çıxarıq. Çölə çıxarıq. Hə, yəni bacardığımız qədər çölə çıxara biləriksə çölə çıxaraq, yaxşı mı? Öldürmürük. Yaxşı, arını qovaladıq, getdi. İndi T hərfindən sözlər deyir İlqarə. Buyur İlqarə. Deyirsən İlqarə T hərfindən söz. Niyə? Hə? Buyur Murad. Buyur Nicati. Buyur Vefa. Timsah. Buyur. Top. Aha. Düdük. Tütək. Tütək. Aha, sonra. Yaxşı, kim tez-tez deyər? Buyur Yağmur. Aha. Aha. Alma hansı hərfdən gəlir? A. T-dan gəlmir axı. Alma. A hərfindən gəlir. Aha, tütək. Sonra bunlar da görüm. Bu nədir? Turpdur. Aha. Turp. Aha, topdan nə edirlər ay Yağmur? Oynayırlar. Aha, bəs turp? Turp nə üçündür? Turp nə üçündür? Çalmalı. Turp, turp. Yemək. Hə? Yemək üçündür. Yaxşı, düz deyirsən. Hə, burada söhbət gedir. T hərfindən gələn sözlər deyək. Yaxşı uşaqlar. Qayıtdı gəldi arı. Arını çıxardıq, gətirdik çölə. Yaxşı uşaqlar. Yaxşı, arını çıxardıq çölə. Mən baxdım. Yaxşı, T hərfindən gələn sözləri sadalayaq. Mən deyirəm. T. Top. Top. Tütək. Timsah. Turp. Turp. Tort. Aha, başqa. Tısbağa. Tısbağa. Top. Aha, topu dedik. Yaxşı uşaqlar.